Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva Azərbaycan mədəniyyətinin görkəmli nümayəndələrindən biri Qara Qarayevin abidəsinin açılış mərasimində gəldilər. Dövlət başçısı mərasimdə çıxış etdi. Prezident İlham Əliyev dahi bəstəkar Qara Qarayevin doğum günü ərəfəsində, vaxtilə onun yaşadığı evin yaxınlığında bu abidənin açılışı münasibətilə Qara Qarayevin ailə üzvlərini, Azərbaycan musiqi ictimaiyyətini və xalqımızı təbrik etdi. Qara Qarayev Azərbaycan xalqının böyük oğludur, böyük şəxsiyyətdir, dahi bəstəkardır deyən Prezident İlham Əliyev onun Azərbaycanı bütün dünyada layiqincə təmsil etdiyini xatırlatdı. Qara Qarayevin xatirəsinin əbədiləşdirilməsi istiqamətində həyata keçirilən işlərdən danışdı. Dahi bəstəkarın əsərlərinin ölməzliyindən bəhs etdi. Qara Qarayevi milli fəxrimiz adlandıran dövlət başçısı Azərbaycan klassik musiqisinin inkişafında onun müstəsna xidmətlərindən danışdı. Prezident İlham Əliyev dahi bəstəkarın həm də gözəl müəllim olduğunu dedi və onun davamçılarının da Azərbaycan musiqisi, incəsənəti və mədəniyyətini zənginləşdirdiklərini qeyd etdi. Dövlət başçısı Ulu Öndər Heydər Əliyevlə Qara Qarayevin qarşılıqlı hörmət və rəğbət əsasında qurulmuş dostluq münasibətlərindən danışdı. Dahi bəstəkarın Sovet İttifaqı dövründə ən yüksək mükafatlarla təltif edildiyini söylədi. Prezident İlham Əliyev vurğuladı ki, Azərbaycan mədəniyyətinin görkəmli nümayəndələrindən olan Qara Qarayevin yaratdığı əsərlər Azərbaycan musiqisinin zirvəsində durur. Azərbaycan musiqi mədəniyyətinin zənginliyindən və bu zənginliyi bütün dünyada tanıtmaq istiqamətində görülən mühüm işlərdən danışan Prezident İlham Əliyev, ölkəmizdə müxtəlif beynəlxalq tədbirlərin, dünya səviyyəli festival və müsabiqələrin keçirilməsinin önəmini vurğuladı. Dövlət başçısı mədəniyyət və incəsənət abidələrinin qorunması ilə bağlı həyata keçirilən işləri də qeyd etdi. Hər bir ölkənin inkişafı üçün onun mədəni həyatı xüsusi əhəmiyyət daşıyır deyən dövlət başçısı, xalqımızın milli musiqimiz, ana dilimiz, ədəbiyyatımız, incəsənətimizə olan sevgisindən bəhs etdi. Bakı Musiqi Akademiyasının rektoru, xalq artisti Fərhad Bədəlbəyli, Ulu Öndər Heydər Əliyevin mədəniyyət və incəsənət xadimlərinə göstərdiyi diqqətdən danışdı, bu ənənənin Prezident İlham Əliyev tərəfindən davam etdirildiyini söylədi. Qara Qarayevin tələbəsi, xalq artisti, bəstəkar Arif Məlikov bu abidənin Qara Qarayevin zəngin musiqi irsinin gələcək nəsillərə çatdırmaq baxımından əhəmiyyətindən danışdı və dahi bəstəkarın tələbəsi olması ilə fəxr etdiyini dedi. Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anar, görkəmli sənətkarın əsərlərinin bütün dünyada sevildiyini qeyd etdi. Bildirdi ki, Qara Qarayev dünya musiqisini Azərbaycana, Azərbaycanın zəngin musiqisini isə bütün dünyaya tanıtdı. Qara Qarayevin xatirəsinə göstərdiyi diqqətə görə dövlət başçısı İlham Əliyevə minnətdarlıq edən, dahi bəstəkarın oğlu, əməkçilər incəsənət xadimi, Çaykovski adına Moskva Dövlət Konservatoriyasının professoru, bəstəkar Fərac Qarayev, abidə üçün seçilən yerin çox uğurlu olduğunu söylədi. Ölkəmizdə Qara Qarayevin xatirəsinin əbədiləşdirilməsi istiqamətində Ulu Öndər Heydər Əliyev və Prezident İlham Əliyevin gördükləri işləri minnətdarlıqla qeyd edən Fərac Qarayev bildirdi ki, abidənin heykəltaraşı olan xalq rəssamı Fazil Nəcəfov bəstəkarın daxili aləmini açmağa müvəffəq olub. Sonra dövlət başçısı abidənin açılışını etdi. Qara Qarayevin adı görkəmli bəstəkar və pedaqoq kimi Azərbaycanın mədəniyyət və incəsənət tarixinə düşüb. SSR xalq artisti, sosialist əmək qəhrəmanı və bir sıra digər nüfuzlu mükafatların laureatı. SSR Ali Sovetinin deputatı, Azərbaycan Milli Elmlər Akademiyasının akademik olmuş Qara Qarayev, Azərbaycan mədəniyyəti ilə yanaşı dünya musiqi xəzinəsinə də əvəzsiz töhfələr verib. Onun geniş şöhrət qazanmış və musiqi mədəniyyətinin qızıl fonduna daxil olmuş baletləri, simfonik poemaları, simfoniyaları, kamera instrumental əsərləri, kinofilm və teatr tamaşalarına yazılmış musiqisi dünya mədəniyyətinin incilərindən hesab edilir. Sonda xatirə şəkli çəkdirildi.